Oğuzda 15 yaşlı məktəbli intihar edib. Baktv xəbər verir ki, hadisə rayonun Xalxılı kəndi ərazisində qeydə alınıb. Ağdam rayonu sakini 2006-cı il təvəllüdlü Aydın İsmailzadə yaşadığı fermə ərazisindən 30 metr aralıda talvardan özünü asıb. Onun meydini yaxınları asılı vəziyyətdə aşkar ediblər. Mərhum ailəsi ilə birlikdə Xalxılı kəndinə yaxın fermada məskunlaşıb. İsmailzadə evin ikinci övladı olub. Ondan böyük bacısı və balaca qardaşı var. Ailəsi bildirib ki, İsmailzadə heç telefon da işlətməyib, sosial şəbəkələrdən istifadə etməyib. Yalnız məktəbə gedib evə gəldikdən sonra atasına təsərrüfat işlərində yardımcı olub. Qeyd edək ki, 15 yaşlı Aydın İsmail Zade Oğuz rayon qəbristanlığında torpağa tapşırılıb. Baş verən intihar hadisəsi ilə bağlı Oğuz rayon prokurorluğunda cinayətçi başladılıb araşdırma aparılır.